Salam, hər vaxtınız xeyir olsun. Hər kəsi salamlayıram yeni bir vlogumda. Necəsiz, nə var, nə yox. Günləri nə pişirirəm, lahmacun. Kartofları doğradım, qızartmışam. İndi qalıb toyuqları doğrayacağım və qızardacağım. Axırıncı kartoflar qalıb. Bunları indi səliqə ilə uzun doğrayacağım. Uzun doğramanın birtəhər adları yadımdan çıxdı. Yeyinirsiniz, necəsiz? Yaxşı olasınız inşallah. Bir dənə külək var bayırda, bir dənə külək var. Əslində mən indi çıxmalıyam. Getməliyəm, mayonez almalıyam. Və gəlməliyəm. Mayonez, bir də duzlu xiyar. Buna şalma, duzlu xiyar yaxşı gedir. Sirli xiyar o deyil də. Amma yaxşı dadlı olur. Duzlu xiyar. Kartofları da qızartdım, baxın. Belə. Biraz unda vurmuşam, ona görə belə köpüklənir, görsünüz. İndi bunu götürəcəm. Bunu da doğrayım. Plus da ki, bunlar toyuğu da eləyəndən sonra çörək lavaş eləyəcəm. Yeyinirsiniz, necəsiz? Siz nələr hazırlayırsınız? Lobya da artıq pişirib. Amma o qədər baxadı ki, mən də lobya almamışam. Biraz keçsin. Şarma çox dadlıdır. Dadlı bir yeməkdir. Yemək deməyim, buna şey deyirlər də, nə deyirlər, bunu güzel söndürüm. Dönər kimi bir şeydir də, amma çox xırda işdir. O qədər xırdadır ki, hamısını bir doğramalısan, qızartmalısan, vaxt aparandır da bir sözlə. Yeni bir söz vermişəm. Sözün üstündə də dayanmaq lazımdır. Çayın altında söndürüm. Bunun üstüne biraz duz vuracağım. Pul biber yok. Pul biberim qutarıb. İstiot vuraram. Və salam qızardarım. Görək inşallah. Yaxşı olar. Bu nədir burada? Kızlar, evdən çıxdım. Lavaşı hazırladım. Sonra toyuğu qızartdım, kartofu qızartdım. Saat inansız 6 işləyib. Deyirəm, indi gedim lavaşı
mayonezlə duzlu xiyarı alım. Əvvəl istədim toyuğu bişirim, gedim marketə alım da hamısını. Sonra fikirləşdim ki, hələ qoyub denə hamısını bişirim, sonra gedim. Hava da ki, maşallah istidir. Belə də geyindim, dəstləşdirdim. Gedirəm. Gəldim, ay qızlar, gəldim. Obadan aldım hər ikisində, mayonezi də. Mayonez elə Arazda da, obada da 5 manat 69 qəpik idi. Amma xiyar, bu safranın xiyarıdır, turşu xiyarıdır. 2 manat 59 qəpik götürdüm. Amma Arazda isə kilo yarımlığı. Amma Arazda isə 2 manat 89 qəpik idi. Ona görə obadan götürdüm. İndi başlayacağıq yeməyə. Birinci duzlu xiyarı doğrayaq. Elə burada doğrayacağım. Çünki xəmiri tam axıra kimi eləmədim. Tam axıra kimi eləmədim. Ona görə saxlamışam orada. Birazdan yenə eləyəcəm. Yayacağım. Sonra mayonezin içərisinə duz, istiot, sarımsaq əlavə eləyəcəm, qarışdıracağım. Bu da mənim şarmam olacaq. Axşam olan kimi havaya baxın. Görün nə gözəl hava var. Bayaqları küləyi də indiki havaya baxın. Çıxdım gedim nəzlini götürüm. Qaranlıqda. Dəniz ümumiyyətcə qaranlıqda xoşlamır gezməyi. Qorxur. Qaranlıq olan kimi həmişə ya qardaşı ya da ki mən gedirəm də arxasınca. Düzdür, hələ tam qaranlıq o yenə də yazdı ki, mama gəlin. Şarmanı da elədim, elə qəşəng də çıxmışdı ki, çox dadlı çıxır. Ev şarması tamam başqadır da. Hətta mən bir dəfə eləmişdim. Qardaşım gül bizə gəlmişdi, yemişdilər. Hətta onlar dedilər ki, o mağazində satılan o şarma nömrəli bir yoxdur. Əvvəllər dadlı olurdu, indi yox. İndi məsələn deyir ki, o elə də dadlı deyil də, səninki daha dadlıdır. Elədim elə. Yeyildi, hələ 2 dənəsi, 3 dənəsi qalıb sabaha
yeyərlər yavaş-yavaş. Yaşıllıqdır. O qədər qəşəngdir. Görün bəlkə bu həftə getdim bəlkə bağa. Bilmirəm.